şanlı tariximizin 30 illik sağalmayan yarası, vətən eşqi ilə, müstəqillik uğrunda qurban verilən canlar, 1990-cı il, yanvar ayının 19-undan 20-sinə keçən gün, gecənin zülmətini, düşmən silahından çıxan namərd güllələri və məsum canların al-qırmızı qanı boyuyurdu. Həmin gün tarix səhifəsinə qara hərflərlə yazıldı. Yalnız faciə günü yox, eyni zamanda xalqımızın qəhrəmanlıq salnaməsi qürur mənbəyi olaraq. Yanvar tarixini yazmaq şəhidlərə qismət oldu, yaşatmaq isə şahidlərə. Həmin gün həm də fotoqrafların çəkdiyi şəkillərdə yaşayır. Bu şəkillərin hər biri canlı bir tarixdir. Həmin ağrılı günü lentə alan fotoqraflardan biri də Rasim Sadıqovdur. Onun çəkdiyi fotolara baxdıqca, insanın qəlbi sanki qayalara çırpılan dəniz dalğaları kimi coşub daşır, kəlimələr aciz qalır. Bunların hər biri danışan şəkillərdir. 20 yanvar faciəsindən 30 il keçməsinə baxmayaraq, hələ də o anlar mənim yadımdan çıxmaz. O vaxt çəkilişlər çox çətin idi. İndiki zamanədə biz görmüşüz texnika, kameralar, hamının əlində elə kameralar var ki, yəni asanlıqla istənilən çəkilişləri aparmaq imkanı var. Amma o vaxt bizdə o texnika yox idi. Təsəvvür edin ki, biz hər kameraya 36 kadrdan ibarət, yəni kapsulkalar yükləyirdik və onlar qutaran kimi çıxıb pis vəziyyətdə qalırdı. Xalqımızın başına gətirilən bu faciə hər kəsi sarsıtmışdı. Amma eyni zamanda bu, millətin birlik günü idi. Hamının bir olması böyük bir qürur verildi. İnsana bir, mənə belə böyük bir təkan verildi ki, yəni ki, işləmək lazımdır, baxmaq lazımdır. Çəkmək çox çətin idi. Mənə təsir edən dəfn mərasimində analar oldu. O anı görmək lazımdır. O anaların ağlaya-ağlaya arasını getməsi yəni, dəhşətli bir şeydir. Rasim müəllim də bir vətəndaş olaraq öz boynuna düşən vəzifəni dərk edirdi. Yanvarın 20-si səhər tezdən fotokamerasını götürərək çəkilişə başlayır. 2 gün ərzində təxminən 600-ə yaxın foto çəkir. Bu otaqdan çıxdım və birinci mərtəbədən çıxanda məni uşaqlar saxladılar. Yəni öz kollegalarım saxladılar ki, sən bu cür silahlanmış vəziyyətdə hara gedirsən? Mən qayıtdım, kameralar qoydum burada. Və bir kamerasız bir də kəşfiyyat xarakterli şəhərə çıxdım və gördüm ki, hər yerdə dağılmış maşınlar, meyitlər və gördüm ki, çəkiliş aparmaq olar. Mən qayıdıb kameraları götürdüm və özümlə bir-iki yoldaş apardım. Mən işarə edirdim, o adamlar ki, mənə kömək edirdi, o kapsulkaları onlara verirdim. Onlar gətirdilər, polisə verirdilər. Mən onunla danışmış ki, sən meyitləri yıx, axşam gəlib mən onları yığacaq. Şəhidlik ən uca, ən şərəfli məqamdır. Bu zirvəyə yüksəlmək hər kəsə nəsib olmur. Onlar xalqımızın qəlbində əbədi abidə ucaqdılar. Əyilməzlik, mübarizlik, vətənə sevgi abidəsi. Günel Məmmədyarlı, Elxan Novruzov, Cəmil Şirinbəyli, Səhər Çağı.